çox ağır metal tullantılarla zəhərlənib. Və indi də davam edir zəhərlənmə. Tullantı materialları heç bir təmizləmədən, heç bir qoruyucu qurğular olmadan birbaşa çaya axıdılar. Söhbət Arazın sol qolu Oxçu çaydan gedir. Suyun tərkibindəki ağır metallar və digər kimyəvi maddələr normadan 10 dəfə artıqdır. Bu nəinki çaydakı canlıları məhv edir. Hətta çayın qidalandığı yeraltı və qurum sularına da keçir. Çay Araza axdığından vura biləcəyi ziyanın miqyası isə daha da böyüyür. Çirkləndirilən Oxçu çay əslində Ermənistanın sənaye tullantılarını həmin ərazidən uzaqlaşdırmaq üçün bir kollektor rolunu oynayıb. Çayın suyu o qədər çirklənib ki, nəinki rəngində, hətta təhlükəli olsa da qoxusunda belə bir qəribəlik hiss olunur. Hətta çayın içərisində heç bir canlı yaşamır. Eyni zamanda ətrafındakı fauna və flora da zəhərlənib. Bu fəlakətin qarşısı isə alınmazsa, gələcəkdə çirkli çayın suyu Xudafərin su anbarına tökülə bilər. Sənaye tullantıları dedikdə burada söhbət Almaniyanın Kronimet şirkətinin Ermənistandakı mis və molibden ehtiyatları ilə zəngin olan Qacaran mədənindəki fəaliyyətindən gedir. Mütəxəssislərin hesablamalarına görə Qacaranda 1 milyard tondan çox filiz ehtiyatı mövcuddur. Buradan gündəlik olaraq 24 min ton filiz və 5-6 min kubmetr boş çuxur hasil edilir. Bir sözlə, şirkət Azərbaycan ərazisindən keçən çayın ölü zonaya çevrilməsinə görə məsuliyyət daşıyır. Digər bir məsələ isə çayın hövzə əsindəki filiz faydalı qazıntı yataqlarıdır. Çayın çirklənməsinə həm də faydalı qazıntıların mənimsənilərək istismara cəlb edilməsidir. Belə ki, Qacaran mis molibden yatağı, Qafan qızıl polimetal yatağı, Bakıkənd qızıl polimetal yatağı, Kurud qızıl polimetal yatağı, Səbətkeçməz qızıl yatağı çayın hövzəsində yerləşir. Yataqlardan çıxarılan xam mal emal prosesindən keçirilir və çirkəb sular heç bir nəzarət olmadan çaya axıdılır. Bəs bunun qarşısının alınması üçün hansı addımlar atılıb və atılmalıdır? Vətəndaş cəmiyyəti olaraq da biz bununla daima bu məsələni gündəmdə saxlayırıq və bununla bağlı bir çoxlu sayda bəyanatlar səsləndirmişik. Qeyri-hökumət təşkilatları tərəfindən Environmental Protection First koalisiyası yaradılıb və bu koalisiya Ermənistanda baş verən bu həyata keçirən bu fəaliyyətləri daim izləyir və bununla bağlı beynəlxalq səviyyədə müxtəlif tribunalarda məsələni qaldırır. Azərbaycan Zəngilanda ağıllı kənd qurur, Həkəri çayına qızıl balıqlar buraxır. Ermənilərin viran qoyduğu bölgəni yenidən cənnətə çevirir, yaşıl enerji zonası yaradır. Amma bu demək deyil ki, hər şey unudulur, əsla. Bu məsələdə mövqeyimiz qətidir. Oxçu çay suyunu sarı rəngə boyayan Kronimet şirkəti çirkləndirdiyi çayı təmizləməli, törətdiklərinə görə cavab verməlidir. Aşən Cümşüdova, Bağır Kərimov, ATV Xəbər.